Assalamu aleykum əziz dəyərli müştərilər və dəyərli izləyicilərim. Ekrana yaxın əyləşin, sizə Yasamalda 20 yanvar metrosuna 5 dəqiqəlik piyada məsafədə bir 3 otaqlı 155 kvadratdan ibarət bir mənzil təqdim edirəm. Kanalımıza abunə olub bizi izləməyi unutmayın və mən burada tək deyiləm və burada mənim iş yoldaşım və dostum, qardaşım Ramil bəy də buradadır. Ramil bəy. İlham qardaşım, təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun bizim dəyərli izləyicilərimiz. Yenə də bəli, gözəl, super bir təmirli mənzillərlə sizləri salamlayırıq. Bəli. İlham qardaşım, buyurun. Bəli, dəyərli izləyicilərim, Ramil qardaşımı təqdim elədim sizə. Yəni, mən burada tək deyiləm və qardaşla inşallah işbirliyimiz daha da möhkəm olacaq və yeni mənzillərlə yenə də qarşınızda olacaq. Dəyərli izləyicilərim, bura zal hissəsidir mənzilin. Zalda keçməmişdən öncə sizə dəhlizi tanış edeyim. Gördüyünüz kimi dəhlizimiz çox genişdir və oradan giriş hissəsidir. Girən kimi qardırobunu, hamam tualet addenlidir və bir dənə də yataq otağında hamam tualet var dəyərli izləyicilərim. Gördüyünüz kimi çox gözəl, zövqlə təmir olunmuş bir mənzildir və gördüyünüz spot işıqlar, fizli işıqlar falan hamısı öz qaydasındadır. Və bura zal hissəsidir. Polumuz parketdir. Palıd parketdir. Bilənlər bilir, yəni parketlərin üçün ən gözəl elə palıd parketdir dəyərli izləyicilərim. Bura zalı iri plana görsədim. Rahat bir 40-45 kvadrata malik bir zaldır. Və zaldan eyvana çıxış var. 18 mərtəbəli binanın 11-ci mərtəbəsində 3 sürətli lifti var. Yeraltı parkovkası var dəyərli izləyicilərim. Qaz, su, işıq daimidir. Bina tam yaşayışlıdır. Gördüyünüz kimi panoraması çox gözəl və super bir mənzildir. Və dəyərli izləyicilərim, sizə yataq otaqlarını təqdim edim. Ramil qardaşımız, bu mənzil haqqında nə deyə bilərsiniz? Mən belə düşünürəm ki, inşallah tez bir zamanda bu ev satılar inşallah. Çünki super bir təmirdir. Bu qaçırılmaz bir mənzildir. Bəli. Bura isə yataq otağıdır dəyərli izləyicilərim. Yataq otağında sanitar qovşaq mövcuddur. Xırda para işləri qalıb, onda ev sahibi hamısını tamamlayıb verəcəkdim. Yəni, mənzilin qiymətini sonda açıqlayacağam. Yəni, videonu sona qədər izləyin. Kanalımıza abunə olun, bizi izləməyi də unutmayın, dəyərli izləyicilərim. Bura isə ikinci yataq otağıdır. Görürsünüz ki, burada ıslaqlar falan hamısı quraşdırılıbdır. Və dəyərli izləyicilərim, bura mətbəxidir. Ramil bəy, mətbəx haqqında deyə bilərsiniz? Mətbəx Həmçə də bir mətbəx, yəni genişdir. Yerdə istif oldu. Tuflu poldu yeri. Bura isə radiator xətləridir. Otaqların hamısı önü açıqdır. Yəni, burada bina-biniyə bax söhbəti yoxdur. Mətbəxdə iri planda göstərdim sizə və sizə sanitar qovşaqları göstərdim dəyərli izləyicilərim. Sanitar qovşaqlar hamısı ayrı-ayrıdır. Gördüyünüz kimi tam təmirli vəziyyətdə. Bura isə sanuzelidir. Qrant gördüyünüz hissələri hamısı istif oldu, yəni hamısı istif oldu dəyərli izləyicilərim. Bura isə qardırobunu yerdim. Yenə vurgulayım dəyərli izləyicilərim, mənzilimiz yerləşir Yasamalda, Şamaxınka, Moskva prospektində yerləşir. 20 yanvar metrosuna 5 dəqiqəlik məsafədə 18 mərtəbəli binanın 11-ci mərtəbəsi 155 kvadratdan ibarət bir mənzildir. Və Qiyməti açıqlayaq, İlham qardaşım. Bəli. Ramil bəy, siz açıqlayın qiyməti. Qiyməti inşallah 210 min. Real alıcıya inşallah indirim olmayacaq. İnşallah. Belə dəyərli izləyicilərimiz, kanalımıza abunə olun, bizi izləməyi unutmayın və sizinlə satışda olan mənzilinizi bizə müraciət edib satışını reallaşdıra bilərik. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım.